2020-ci ilin mart ayından etibarən dünyada yayılmış koronavirus səbəbilə ölkə ərazisində elan edilmiş karantin qaydalarına əsasən toy məclisləri qadağan edilib. Bu müddət ərzində dəfələrlə toy məclisi keçirən zaman hüquq mühafizə orqanlarının əməkdaşları bunun qarşısını alıblar. Növbəti belə hadisə bugün Bakı şəhərində baş verib. Belə ki, Bakıdakı restoranların birində toy mərasimi keçirilməsinin qarşısı alınır. (Gülüyor)